Aleyküm selam ve rahmetullahi ve berekatuhu. Kişilere kızıl takmak ümumiyetle istersen üzük olsun, istersen bilezik olsun, istersen sep olsun haramdı. Hemçinin ipek giyinmek, nece ki Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, ümmetim kişilerine kızıl ve ipek haram olundu. Gümüş meselesine geldik de ise sadece kişilere yüzük takmağa icazə verilir. Çünkü Peygamber sallallahu aleyhi ve sellem takıbdır. Bəzən sağ əlinə, bəzən sol əlinə. Ama kişilere bilezik takmak, kişilere çep takmak bunlar yine haramdır. Çünkü aslında belə ziynetlerle məşğul olmak kadınların xüsusiyyətlərindəndir. Ona göre ilm əhli deyir ki, hansı kişi bilezik takır, çep takır, bu kişide kadınlığa meyillik var. Ve kadınlığa oxşarlıqdır bu. Bu baxımdan ilm əhli deyir ki, haramdır bir kişiye kızıl çep, gümüş de olsa belə, hətta dəmir de olsa belə, bilezik taxsın, çep taxsın və yaxud da bu cür şeylerle özünə bəzək düzək versin. Kişiler həmişə sadəliklə, kişiler həmişə belə qadın xarakterli ziynətdən uzaq durmağı ilə tanınıb tarix boyu. Ona görə də deyirik ki, kişilere sadəcə bu ziynətlərdən gümüş üzükdən istifadə etməyə icazə verilir və salam. Allahu alam.